Allah Muhammedin ve Allah Muhammedin ve sellem. Allahümme Rabbi azim davetet tammet salatel kaimeti ati Muhammedin vesiletil fezileti. Ve derecetil refiatil aliyeti. Ve be'asehu ya Rabbi meqaman mahmudin illezi. وعدته حلة شفاعة يوم القيامة إنك لا تخلف الميعاد والله بصير بالعباد وارزقنا بشفاعتك يا محمد السلام عليك أيها النبي ورحمة الله وبركاته السلام علينا وعلى عباد الله الصالحين أشهد أن لا إله إلا الله أشهد أن محمد رسول الله اللهم صل على محمد وعلى آل محمد الله أكبر بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين آمين رب العالمين الله أكبر سبحان ربي العظيم وبحمده سبحان ربي العظيم وبحمده سمع الله لمن حمده الله أكبر سبحان ربي العلا وبحمده سبحان ربي العلا وبحمده الله أكبر اللهم اغفر لي وارحمني اهدني الله أكبر سبحان ربي العلا وبحمده Kimdi bu bedbeht? Herufidi melun. Şair Nesimi? Bəli, hükmüdar. Bunlar da Fəzlin xəlifələridir. Mən Fəzlullahın özünü çağırmışdım. Hardır? Fəzlullah məkandı şahım. Məkansız Allaha deyərlər. Neçə ildir Miranşah məndən Fəzlullahı tələb eləyir, vermirəm. Budur mənə təşəkkürünüz. Tarixdə belə suiqəstlər çox olub şahım. Düşmən bizim aramıza nifaq salmaq istəyir. Kim? Axtarırıq. Fəzlullaha çatdır. Dan namazına qədər gəlməsə, xəlifələri edam olunacaq. Biz saraya birgə gəlmişik. Birgə döləcəyik. Əvvəl məni dinlə şah. Sonra edam buyur. Danış. Ustadımızın məramı sənin haqdır. Teymurləngin əsarətindən qutarmaq və Azərbaycanı Şirvanın təhti himayəsində cəmləşdirmək üçün biz sənə kömək etməyə hazırıq. Ümdə şərtimiz. Şah və şahın bahadırları gərək hüruf elmini istinad etsinlər. Yəni haqqı dana? Əksinə şahım. Fəzlin kitablarını mənimsəsən, həqiqəti fəhm edərsən. Allahın birliyində deyilsə həqiqət hardadır? Cümlə aləm özü Allahdır, şahım. Aləm zərrələrdən ibarətdir. Hər bir zərrənin öz bətnində xəlq etmək qüdrəti var. Mən şahım. Qılınç tutan əl lazımdır mənə. Fəzlin elminə isnad eləmədən döyüşə bilmərik. Döyüşərsiz, məqlub olarsız. Bəs İskəndər Zülqərneyn ilə qalib gəlirdi? O ki, sizin elmə vaqif deyildi. Bəs Sultan Bayezid? Teymur özü? İskəndər kimi Teymur da Bayezid də böyük sərkərdələrdi. Amma əsgərləri acizdilər. Necə? Dünyaları fəth eləyən əsgər aciz? Əsgərin gücü qılıncda yox. Əqidədə olmalıdır şahım. Onların etiqadları Quranadır. Quransa deyir, insan zəif və aciz xəlq olub. Taleyi alnına yazılıb. Yəni, öz iradəsi yoxdur. Heç bir şeyə qadir deyil. Bəlaya düşər olan insan bir Allaha pənah gətirməli və yalnız onun kəramətindən imdad gözləməlidir. Həqiqət isə belədir ki,
Adem din kitaplarının yazılmasından çok kadimlerde mevcut olmuş həmin xaliq zerrelerin məcmununa insan özü xaliqdir. Ama cehalet yüzünden bunu bilmir. Elme vakıf olup öz xilqətini dərk edənlər deyirlər, Həq Taala insanoğlu özüdür. Həqiqət! Belə insan yenilməzdir. İnsana etiqad et şahım. Xilasımız bundadır. Çoxdur mu belə tanrılıq iddiasında olanlar? Azərbaycanın hər yerində, Rum elində, İranda, İraqda müridlərimiz fəzlin elmini yayırlar. Ne için belə geniş? Dünyanı cehaletten qutarmaq için. Bu kafirlerin elmi ilan zəhərindən də bətərdir. Şahı mürtət edəcəklər. Divanxananın qapılarını tutun. Əflatın deyir, əgər başmaqçı kamil sənətkar olmasa, dövlət bundan o qədər də zərərdi de olmaz. Cemaat pis ayaqqabı giyər və salam. Amma uşaqların müəllimləri öz borclarını ləyaqətlə ödəməsələr, məmləkətdə cahil və yaramaz adamlardan ibarət bütün bir nesil peyda olar. Teymurun xəbərgir dervişlerinin, seyidlerin nəzarəti altında sizin mədrəsələrdə dərs deməyiniz qeyri-mümkündür. Siz şəriyyəti kökündən qoparırsınız. Şəriyyət Teymurun əlində qəsbkarlıq silahıdır şahım. Biz onun silahını sındırmalıyıq. Verin kitabları. Kitaplar hamısı bir yerdə cavidanlığa adlanır. Kainat, insan və idrak haqqında əbədi həqiqətlər. Oxuyarsan bu kitabları... Və Allah olaram. Elimli və ədalətli şah. İki qat Allahdır. Tutun kafirləri! Yandırılacaklar. Belki Emir Teymur'a hediye gönderesin onları. Ve benim hürufilerle alakamı sübuta yitiresin. Kulağı az Şeyh Azam ve ömürlük yadında saxla. 12 yıl bundan evvel Şirvan cemaati qiyam kaldırıp, Şirvan Şahı Uşen Kesrani'ni qatla getirdi. Ve kasıb bir rençbəri təxtə çıxarttı. O vaxtdan mənəm Şirvan Şah, İbrahim evvel. İkinci Şah yoxdur. Mən hökmranlıq iddiasında değilim Şah. Kimdi bu adamlar? Peygamber evladı, seyitlerdi. Peygamber evladı kılınç gezdirir. Ben bu adamları 7 yıl bundan evvel Bakı civarında, Toxtamış xanla müharibədə Miranşahın ordusunda görmüşəm. Mən Əmir Teymurla müttəfiqəm şeyh. Və Teymura sədaqətimi minlərlə əskərimin qanı bahasına sübut etirmişəm. Miranşaha çatdır. Müttəfiqlərinin işinə qarışmağı Teymur heç kəsə bağışlamır. Hətta öz varislərinə də. Sənin təxminin düz çıxdı evladım. İbrahim hürufilərlə müttəfiqdir. Fezlullahın 5 xəlifəsini birdən tutdum onun yanında. Sən tutdun, o da bıraxdı. Bəs atama necə sübut edəcək İbrahimin xəyanətini? Sübut var. Fezlullahın kitabları məndədir. Uzaq yoldan gəlmişsən, dincəl evladım. Bağışla. Qul qaravaş saxlamıram. Özüm Allah qulu ikən heç kəsi qul eləmək istəmirəm. Bax gör, gəldiyimi görməyiblər ki. Özün get. Dayan. Kimsən belə? Şeyhin kızı. Adın nədir?
Şems. Güneş. Bəs niyə salam vermedin? Kişilərlə haqqı salamım yoxdur. Mən İran Şaham. Əmir Teymurun oğlu. İranın Azərbaycanın hökmüdarı. Deməli sənin də hökmüdarınam. Mənim yeganə hökmüdarım var. O da mən özümə. Dayan. Yaxın gəl. Yorulmuşam. Ayaqlarımı yığ. Neyin ki sənin, Miranşah? Sənin Allah'ın da ayağını yubaram. Çox gözəl. Adı Günəş olan yüksəkdə gərək qərar tutsun. Mən səni özümdən aparmalı oldum, Şəms. Gəldiyini görüblər. Müsibətə bax, kitablar yoxa çıxıb. Bu ne cadıdır? Bu xaniyə məndən başqa heç kəs ayaq basmır. Heç kəs, əsbafət. Mənim öz qızım. Günah eləmə, evladım. Çıx get buradan. Bu kimdir? Şirvan Bahadırı Dövlət bəy. Xoş niyyətlə gəlmiş olsaydın, sən saraya gələrdin. Şahın hüzuruna. Məscidə yox. Xoşluqla get. Sən mənim əskərlərindən hansınızsa xoşbəxt elədin, Dövlət bəy. Kimsə sənin başın ağırlığında qızıl alacaq. Kitablar hardadır? Etibarlı əllərdədir. Şeyhin kızını! Gel halallaşaq evladım. Niye ata? Kim ayırır bizi? Miranşah seni tələb eləyir. Mən İbrahim'in hürfülərlə əlaqəsini sübut eləyə bilmirəm. Mənim özümü kafirlərlə əlaqədə təqsirləndirir. Ata! Mən acizəm, kızım. Dünya üzərində hökmranlıq dünyanı dərk etmək yoluyla əldə edilə bilər. Dünyanın idraki isə cismilərin xilqətinin öyrənilməsindən başlanır. Hər şey, cənnət də, cəhənnəm də bu dünyadadır. Qiyamət günü və ölülərin dirilməsi barədə iddialar uydurmadır. Əflatunun dilimizə tərcümə olunan kəlamları, Fəzlin kəlamlarının əksinədir. Onda bəs niyə deyirlər ki, Fəzl elmini Əflatundan götürüb? O iddiada uydurmadı oğlum. Əflatuna görə gözəllik dünyanın xaricindədir. Bizə görə isə, gözəllik dünyanın özündə və insandadır. Kamil bədən və mənalı sifət səcdəyə layiqdir. Nəsimi gəldi! Bu təhlükənin içində, Səmərqəddə qələbəni ömrüm boyu unutmayacaq. Gözüm nur. Usta! Burada bir balaca mübahisəmiz düşüb. Günahkar bir hikmət sahibi iddia eləyir ki, güya ən kamil insan da günahsız keçinə bilməz. O hikmət sahibinin günahı nədən ibarətdir? Sevir. Həqiqi sevgi günah deyil. Sevən Bahadır günah haqqında fikirləşirsə, deməli işləri körləyir. Əqli ehtirasinə qalib gələn adam mələk misal. Ehtirasları əqlinə qalib gələnlər isə vəhşidirlər. İnsan müdam kamilləşir. Əql ilə ehtirasın vəhdəti yaranır. Belə bir insan təsadüfi və müvəqqəti əyləncələrə uymur. Sevəndə bütün varlığı ilə və həmişəlik sevir. Usta, ən böyük günah nədir?
Nadanlık. Üstad, gazel istiyorum. Aşıkane. Şehir Sultanı İmadettin Nesimi olan yerde ben gazel demirim. Fahişeleri isteğinizi yerine getirsin. Yusuf oğlum, varisi çağır gelsin. Mən Bakıya qayıdıram. Bakı Topalın xəbərgirləriyle doludur. Nə vaxta qədər mən bu kervansaralarda çürməliyəm? Taytuşlarım hamısı şəhər bə şəhər. Ulus bu ulus gəzir, məclis qurur. Bəs mən nə üçün buradayım? Bırax məni. Fatma. Fəzil səni rəsmi varis elan eləyib. Biz səni qorumalıyıq. Dörd divar arasında. Kişi baldarında. Nə vaxta qədər? Bir də ki Fəzilə qulluq eləmək qayğısına qalmaq. Yalan deyirsən. Atam ömrü boyu səyahətdə olub. Məhrumiyyətlərə alışıb. Heç kəsin qayğısına ehtiyacı yoxdur. Atama görə saxlamırsan sən məni burada. Mən bilirəm. Açığın deyim. Sən qəddar adamsan. Öz nəfsini güdürsən. Nəsimi gəlib. Kör deyiləm. Hər şeyi görürəm. Ancaq səni şəhərə buraxmaq olmaz. Anayın başına gələn sənin də başına gəlsə, Fəzil dözməz bu dərdə. Üzünü məndən nihan etmək dilərsə, etmə gil. Gözlərim yaşın rəvan etmək dilərsə, etmə gil. Yandırırsan könlümü eşqində, məlum oldu kim? Anı rüsvayı cəhan etmək dilərsən. Etmə gil. Çünki eşqin məskənidir könlümün viranəsi. Həsrət anı məkan etmək dilərsən. Etmə gil. Çün yəqin bildi nəsimi eşqini oldu qəni. Ol yəqini sən güman etmək dilərsən. Etmə gil. Əhsən! Haqq Taala insan oğlu özüdür. Dağda adam var. Qayaları ordunun üstünə tökürlər. O insan işi deyil. Yoldan çıxmayın. Yoldan çıxmayın. Yoldan çıxmayın. Yoldan çıxmayın.
sizi. İleriniz olmaz, gala yaparlarım sizi. Var. Emin, siz gelin benim odamda gelin. Kal. Nureli, dala kalma. Cennemlere kömeyelim. Mübarekti. Fazli haktı. Mübarekti. Fazli haktı. Dur duraya yiyipsiz. Birden ordumuzun döndürür bu tarafa. Ondan ineriz. Teymur'la İrem'e türküsü de atacan. Dağ'ın daşla işi yoktu. İşi yoktu. Korku kalmayıp canınızda yol. Korku. Demeli divle dövüşebilirler. He? Div? Ne div? Div yani cahil adam. Yani... Sen ne sorusun Miram? Mirali düz deyir Abdullah mi? Div bizim dilimizde cehalet remzidir. Ne yani bizim dilimizde? Sizin diliniz ayrıdır. Bizim şairi... Hiç kimse Nesimi sözünü fəhm edə bilməz. Bu quş dilidir. Bunu Süleyman bilir ancaq. İndi belə oldu. Ləhqaş Abdullah, cahil oldu, nadan oldu. Amma Abdullah'dan töyrəyənlər quş dili bilən Süleyman oldu. Bu imiş sənin elmin. Hadi kes bir yana. Eşi kes lə! Çık git. Git mürşidine de ki, biz vermiyoruz oğlanlarımızı. Şair, sen kılıncılarını payla. Uşakları biz özümüz apararız Kalınca Kalası'na. Bizim kılıncımız kan tökme için değil. Remzi kılıncdı. Tahtadandı. Eşhedü en la ilahe illallah. Bu ne o kadar cemaat? Bir şey başa düşürsen? Diyesen başa düşürem. Teymurlanc benim atağızlı oğullarımı aparıp Semerkand'a. Karhanamı dağıdıp, yurdumu haraba koyup, ümidimi Fezil Qiyamına bağlamıştım. Budur mu Fezil Qiyamı? Fezil Qiyamı beyinde olmalıdır, karami. Üreyde, ruhda olmalıdır. Bunlar obalara, uluslara gedecekler. Meclisler keçirecekler. Özleri kimi yüksek ruhlu, elimli insanlar getirecekler. Bugün için yok. Onlar senin neve neticelerin için dövüşmelidiler. Ebediyet için. Ebediyet rezadına işim yoktu benim. 7 ildir didergin düşmüşem yuvamdan. 7 ildir elinize kalasında kömek gözleyirler bizden. Gel uşaklar. Polat kılınızı vereceğim ben size, tahtadan yok. Gittik. Dayan Karami. Uşakları ölüme gönderirsen. Thank you.
40 çubuk. Hökmdar, günahım nedir? 100 çubuk. Hökmdar! Hökmdar! Nahırdan ta Kafkaz'a kadar, Tabriz'den Bağdat'a kadar sahip oldum. Mesih düzeksiz, sade eldirinde, nece deyirem, ele de yaz. Tezilişle İldırım Bayezid diz çökecek karşımda. Hindistan, Çin diz çökecek. Lakin benim büyük derdim var. Evlatlarım fersizdi. Oğlum Miranşah ordunu başlı başına bırakıp eşkıbazlıkla meşguldur. Hazineni senanların atayına taşır. Hükmüdar! Yaşlı mıdır öldür? Benim liyakatim! Sen liyakatini Erince kalasında itirimsen. 30.000 kardeşin Ömer Mirza'nın ordusu, 30.000 oğlun Ebu Bekir'in ordusu, 70.000 de senin. 130.000'lik orduyla neçe ildir muhasirde saklıysan bu kalanı? Medecina! Yoktu! Hükmüdar rahmele! Miranşah attan yıkılıp beyni silkelenip! Senin müttefikin Şirvanşah İbrahim! Gürcülerle, Çekinlerle mukavele bağlayıp dünya bizim düşmenimiz Beyazıt'la muharebeye hazırlaşır! Eslinde Gürcüler de, Çekinliler de burada, Nahçıvan dağlarında gizlenirler! Mehmi yollarda, Bakı'dan nef getirirler! Kaleden başımıza od yağır! Hamısını da eylen İbrahim'di! İbrahim yok, din düşmanlarımız! Hürufilerdi! Niye kökü kesilmiş bunların? İbrahim Koymur, sen seferde olursan ata haberin yoktur! Hürufilerini saklayan da İbrahim'di! Olabilmez! Şah mukavranı pozmağa cesaret elemez! İnan bana ata! Ben senden hiçbir şey gizletmirem! İbrahim mahir siyasetçidir. Kim ki bizim aleyhimizedir, öz etrafına toplayır. Cemi Azerbaycan'a sahip olmak istiyor. Sübut. Veliyat düz buyuruyor kimdir? İbrahim haindir. Alınca'da vuruşan hürufelerdi? Hayır hükümdar, vuruşan cemaat. Amaralarında müritler de var. Neçe nefersiz Şirvan'da? 2. Sana özün ağırlığında kızıl verip tapşırdım ki adam yık. Kafir Fesullah'ı tutup tefil ver. Kızılı getirmişim hükümdar. Bakışta kolunu bu memleketin cemaati torpağı kızıldan üstündür. İnanmıram. Adamları etibarlamak olmur hükümdar. Yüzde bir söz deyirler halvet daire. Bakırsın oturun mescitte namaz kılır. Yokluyorsun etikadı yoktur. Buna inandım. Hürufların gücü nedir? Güçler elimdedir hükümdar. Yakşı iyi biçirler. Sağlam bedende deyirler sağlam ruh olar. Mehabbet deyirler ali nimet. Ancak aile kurmak istemiyorlar. Herbin sonuna kadar. Ama Fezullah'ın özünün büyük ailesi var. Öyle mi? O hala papakçı olan vaxtlar evlenir hükümdar. Papakçı peygamber. Nesimi Samarkand'da ne için gelipmiş? Bilmirəm hükümdar. Mürüdlere göz koymursan. Sonra? Veliyyət Miranşah Şeyh Azəmin kızını getirip, Veliyyətin hareketi Şeyh'e yaman yer eləyib. Miranşah hakimdi. Elin üstünde el yoktu. Şeyh'e çattır. Azerbaycan'da kıyam görürüm. Kafir Fezullah'ı aradan götürmeye kömek eylemese, onun özünü Şamakı'dan götürüp ataram Qarabağ'a, mehterlere mallalı gelesin. İbrahim'e desinler. Amir Teymur, Şirvan'a harple gelir. Yok. İnanmıram. Teymur Şirvan'a baskın elemez. Benim 40.000 süvarim, 20.000 piyadam. Teymur'un qəddar düşmanı Toxtamış xanın yolunu kesip Dərbənddə keşik çekir. Deməli Teymur yox, mən qarşılamalıyam Toxtamışı. Mən də qalib gəlməliyəm ona. Uzaq firəngirlərindən döşü qaçlı elçilər gəlir. Teymur'un ayağına düşüb yalvarırlar ki dünyanı İldirim Bayezid'in qılıncından xilas eləsin. 10 ildir yalvarır xaçpərəst dünyası. 10 ildir Teymur yayınır Bayezid'lə vuruşmadan. Niyə? Çünki dünyanı qəsb eləməyə iştiyaqındadır.
Ordusunu mühafizə eləyir. Gözləyir ki, Toxtamışa qalib gələndən sonra mən gedim Bayezid üstünə. Deyirlər, Teymur Cənnət Qarabağa aşiqdir. Onun üçün belə tez-tez gəlir Azərbaycana. Yox, mənimlə müqaviləsinə aşiqdir o. Öz doğma oğulları Ömər Mirzədən, Şahruxdan, Bilanşahdan da gərəkliyəm mən ona. Doğrudur? Doğrudur, şahım. Deməli, yalandır basqın xəbəri. Əmir Teymur baş üzərində Peyğəmbərin bayrağını gəzdirir. Əlində İslamın qılıncını. Dini xilas eləməyə gəlir Əmir Teymur. Nə olub ki bizim dinimizə? Sədrəddin Şeyx Həsən budur, sağ salamat, nər kimi durub qarşımda. Məscidlər, mədrəsələr, üləmadakı yerli yerində. Yox, Şeyx, Şirvanda dinin təhlükədə olduğunu sübut eləyə bilməzsən. Əgər sübut eləsən də, Əmir Teymur mənlə müqaviləni pozmaz. Çünki o iş adamıdır. Dini də qurban verər öz niyyətinə, Allahı da. Küfrü danışma, Şah. Niyyəti dinin xilası olmasaydı, Fəzlullahın edamı barədə fitva göndərməzdi. Fəzlullahı tapın. Qoşun ver, bu adam tapıb gətirər kafiri. Mən öz təbəələrimin üstünə qoşun göndərmirəm, şeyh. Mən tək gedirəm. Olanı budur, qibləgahın. Əmir Teymura qızıl çadır düzəltdirməsəydik, xəzinəmiz boş qalmazdı. Bununla mən necə gedim onun huzuruna? İzin ver, cəmaata xəbər verək. Şirvan əhli heç vaxt bizi darda qoymaz. Kamil insan yaradır, cahil insan dağıdır. Bu yaxına qədər fəxr eləyirdik ki, Azərbaycan şəhərlər məmləkətidir. Elm ocağı mararanın daşı daş üstə qalmayıb. Mənim əlincə çay qırağında gözəl vətənim Astarabad yerlə yeksan olur. Miranşah dağıdır. Teymur alimlərimizi, memarlarımızı at döşündə Səmərqəndə aparır. Əvəzində şəhərlərimizə minlərlə köşəri gətirir. Nizaminin, Xaqaninin yurdu cahil köşərlər məmləkətinə çevrilir. Teymur müdrikdir. Yaxşı bilir ki, cahili əsarətdə saxlama asandır. Ümidgahimiz Şirvandır. Düşünən beyinlər bura toplaşır. Şirvanı xilas etməliyik. Bunun üçün də fəzil təslim olmalıdır. Yoxsa Teymur Şirvanı yer üzündən siləcək. Fəzil təslim olmalıdır. Olmalıdır. Sən görməyəcəksən o günü. Məni niyə xilas elədin? Mən sənin üzündə insan əzabının son həddini gördüm. Sən daha heç kəsə yamanlıq eləməzsən. Eləyəcəm! Eləyəcəm! Mən yaxşılıq üçün yaranmamışam! Öldür məni! Öldür! Öldür! Ötürün onu getsin. Mən buradayam! Öldürün məni! Öldür! Mən ölməliyəm! O haqlıdır. Dərviş? Mən təslim olmalıyam. Ümidimiz Teymurun Toxtamışla, Bayezidlə müharibəsini idi. Ümid edirdi ki, cahangirlər bir-birlərini əzib zəif salar və o vaxt biz qiyama başlarıq. Müridlərimiz yeryüzünə səpələnib elmimizi yaymaqla məşğuldular. Cəmaat qiyama hazır deyil. Teymur bizi çox pis vaxta haqlayıb. Digər tərəfdən də şah üz döndərim. Səmum gəlir mənim əzizlərim. Qardaşım Şahxandan vəsiyyət eləmişdi ki, əslimizdən kim ölsə, hamısı onun qəbrinin yanında dəfn olsun. Gedirəm, qəbrimizi qazdırım. Bu nə sözdür? Sənin ölümün bizim hamımızın ölümünə bərabərdir, ustad. Mən belə düşünmürəm. Öz beynimi mən çoxdan sizin beyninizə köçürmüşəm. Şaha mən quru cismimi təslim eləyəcəyim. Qiyamımız sənin adınla bağlıdır, ustad. Cəmaat arasında mən sözümü sənin adınla başlayıram.
Sənin adınla da xətm eləyirəm. Sən olmasan mənim qəzəlim qan ağlayar. Qan ağlayan əşardan xalqımız nə fayda götürər, ustad? Sözün haqdır, gözüm nuru. Ancaq qurtuluş yoxdur. Var qurtuluş. Dövlət bəy bizi gözləyir. Şahla danışmalıyıq. Razısınız? Razı. İradə sındırmaq əqidəmizə ziddir. Gedin. Amma unutmayın. Teymurla müqaviləni şah hər şeydən əvvəl öz təxti tacını qorumaq üçün bağlayıb. Dövlət bəy şaha güc göstərsə, Şamaxıda müsibət düşər. Əmin ol, ustad. Qan tökülməyəcək. Hoş gördük. Əli, boş gəlmisən. Mənim cəvahiratım beynimdədir. Amma məsləhət ki, əvvəl göz bahadırın dövlət bəyə qulaq asasam. Şaha məlumdur ki, İran şahın Ömər Mirzənin, Əbu Bəkirin ordularının bir qismi Təbrizi, Reyi, İsfahanı qoruyur. O biri qismi Əlincə qalasını. Mühasirədə saxlayır. Şahruğun ordusu Heratdadır. Teymurun öz tabeliyindəki orduya gəlincə, dostumuz Mövlan Əli çaparlı xəbər göndərib. Bayezid Bursadan çıxıb, İskəndəriyyə doğru gedir. Teymur ehtiyat eləyir ki, Bayezid hilə işlədər. Səmtini dəyişib Şahruğun üstünə gedər. Odur ki, süvarisinin əksərini Herat tərəfə göndərib. Özü, cüzü qüvvə ilə qalıb. Belə fürsət bir də ələ düşməz. Şah. Sən ağıllı sərkərdəsən, Dövlət bəy. Amma unutma ki, mən Teymurla ordusuz döyüşürəm. Qansız. İltifat elə, indi də mənə qulaq as, şah. Sənin küfrün gərək deyil, şaha. Yumun onun ağzını. Şairin dilini bağlamaq hökmdarın acizliyidir, şeyx. Bu məlun danışmağa başlasa mən bilirəm, sən yenə bıraxacaqsın onu. Qətlə çatdır kafiri. Dözümün olsun, şeyx əzəm. Fəzlullah lazımdır bizə, Nəsimi yox. Fəzlullahın gücü bu iblisdədir. Bunun əşarı da onun küfrünü yayan. Nəsimiyə ki, nəqlini çaşdırıb sənin. Teymur bizdən Fəzlullahı tələb eləyir. Əgər sən həqiqətən qan tökmək tərəfəri olmasaydın, mən sənə səcdə edərdim, şah. Teymur Təbrizdə 7000 Azərbaycanlını diri-diri divarlara hördürüb. Yağış yağanda indi də divarlardan qara qan sızır. Bəs Naxçıvanda, Əlincədə tökülən qan, bizim qanımız deyilmiş, ha? Təbrizə əlim çatmır mənim. Naxçıvanın Əlincənin də öz hakimi var. Mən bu cəmaatı qoruyuram. Azərbaycanı qırğına vermək bahasına qoruyursan, şah! Təbrizə də əlim çatır. Naxçıvana, Şəkiyə, hətta Gürcüstana da. Məxfi müqavilələrlə, hamını Teymurla döyüşə hazırlayırsan. Digər tərəfdən də gözləyirsən ki, Teymur bütün hakimləri gücdən salsın. Azərbaycanda Şirvanşahdan qeyri-qudurətli hakim qalmasın.
Nəhayət aşkar oldu ki, sən hətta təzli döv siyasətinə qurban verirsən. Məyər biz belə danışmışdıq, şah! Fəzli təslim eləmək niyyətindən əl çək. Bu nədir? Qiyam? Qiyam. Qiyam düşmənin xeyrini olar. Biz Şamaxını tərk eləyirik. Mənim səbrimin hüdudu var, dövlət bəy. Hədələmə məni, şah. Bu əllər taxta çıxarıb səni. Şairi bıraqdır. Tapşır, yolumuzu kəsməsinlər. Şəriyyətin fitvasını ancaq şəriyyət ləğv eləyə bilər. Fəzlullah Nəyimi gəlməyincə fitva hökmündədir. Aparın. Nəsimin aparınlar. Yaxın gəlməyin. Qan tökülər. Buraxın! Hayır, bizim elçimizdir. Elçini əsit, məmur bəhəsit. Fəriyyəti payman verirsin. O kılıncı mən qayırmışam, məni kəsməz! Qan tökməyin! Fil qanı halaldır! Cəmaat qırılır! Ustad, Kərbəla müsibəti düşdü! Ustad, yalvarıram ustad qayır! Hələ gec deyil! Ulaz, bax da! Əvəzimdə sən qalırsan. Vəsiyyətnaməmi sənə çatdıraram. Tifillərim anasızdırlar. Onları Bakıda qoymayın. Özü uzda dağlara aparın. Böyük qızların Fatimə, Ayşə onları analıq eləsin. Qəm yemə bala. Gedən cismin, ruhun nəsimidə... Atacan! Fəzlullah Nəyimi lazımdır sənə. Nəsimini azad elə. Elərəm. Hardadır Fəzl? Üzurundadır. Şirvan xilas oldu. Atamı qutaracaqsınız. Cəzalanmalı diyor. Qırğının da. Fəzlin tutulmağının da bahisi odur. Vaxt vardı Quranın şərhidə gizli olurdu, La ilahə illəllahın inkarı da. Rəmzlərlə danışırdıq. Elmimizin əksi İslam olduğunu düşmən sübut eləyə bilmirdi. O şey ki, xəlvətdə demək lazım idi. Məsimi onu küllü məxluq içində açıq qışqırırdı. Əhli həq fərq etmədi məçidləri meyxanədən. Onun əşşarı sirrimizi faş eləməsəydi, topal fitva göndərməzdi. Şah üz döndərməzdi. Və bugün biz fəzilsiz qalmazdıq. Cəza! Fəzlin sözü mənim üçün daha üstündür. Nə söz? Varis oradaydı, eşitdi. Qoy desin. Hamısı yazılıb orada. Ancaq sən onu oxumayacaqsan. Heç kəs oxumayacaq. Niyə? Çünki vəsiyyətnamədə yazılanları Fəzlin öz dilindən eşidə bilərsən. Hamı Fəzlin xilasını düşünür. Və sən niyə düşünmürsən? Aparıblar Naxçıvana. Sübh tezdən, gizli yolla. Fəzil deyirlər xəstələnib. Şah onu öz kecavəsinə oturdub, öz əli ilə dərman içirir. İstəyir, salama taparsın.
Kervan yolundan başka iki yol var Nakçıvan'a. İki desteği ayrılık. Ben Gizmançay taraftan. Devlet Bey Muğan'dan. Araz boyunda birleşerim. Ne durumsan? Şahla danışmak lazım. Şahına da lanet. Sultanına da. Batinler elim ziyasıyla şıklanıp. İndi bunlar halkın en güzel yaranmışlarıdır. Bunları kırgına parma Yusuf. Sersemliğir nedir? Onlar Fezli Hılas'la mı yedirler? Fezlin hılası mümkün değil. Bu hıyanetti. Tek kaldın. Ben de tekim. Hele hilafet zamanı Enel Hak diyen Hüseyin Hellac'ın dersini soydular. Ustadın Fezlullah da gitti. Sen de gideceksen. Bilirsen bunu. Bilirim. Her şey fanidir. Gideyim benden. Hara. Cahan genişti. Dardı cahan. Kecala buradadır. Tələyə düşmüşük. Tez ol, çap Yusufa xəbər elə. Kəcavə boşdur. Kafirin varisi de diri tutun.
Yürüme hele. Kabağlarını kesin. Yusuf ve Patbara'dan çıksın. Anel her. Eminim ki, bu hediyem ürəyincə olacaq. Ha, necədir? Bəyəndin? Dövlət bəyin, ölüsü də gözəldir. O cür bahadırı da sevməmizəm. Bütün dünyanın gözəlləri diz çökür mənim üzrümdə. Biricə xoş baxışım üçün ayaqlarımdan öpməyə hazırdırlar. Kimdir səni belə yenilməz edəyən? Ürəyindəki kimdir? Vəfadır üçün bu aləm, kimdən istərsən vəfa? Bir vəfa aləmdə sən yari vəfadar istəmə. Yari vəfadar istəmə. Gül bulunmaz bu tikanlı dünyanın bağında çün. Hep samul bihuda gülsüz yerde gülzar istemem. Bu yerde gülzar istemem. Dünyanın sevgisi ağır, yükümüş benden eşi. Dünyanın sevgisi ağır, yükümüş benden eşi. Nefsine yük etme onu ey sabrı zar istemem. Ey sabrı zar istemem. İndi ki sen de bizi kimi sərgərdansan, gel, koşul bize. Tərki dünyalıq yattı mənə. Şərbəti ağuludur fani cahanın, sənanın. Şərbətindən nuşudar umma, zinhar istəmə. Sənindir. Əmin mərhəm bulunmaz ey nəsim üçün bugün. Fəlqəfa hoş etmə bu sirri, keşmi əsrar istəmə. Tərki dünya deyilsən, nəsən? Şair hərdəm xəyal olur. Derviş. İstibdad səni də sındırdı. Ey xaliq insan.
Ben köreği değilim derviş. Sımmara. Cevabı boştu. Bəs hardadır Fəzil? Özü bilmir ki hardadır. Ruhu səndədir. Ört başını. Tərətəpə dərvişlə doludur. Yolçu yolda gerek. Sende cengaver dayanatı var. Dəbilqa yüktü mənə. Bu libasla əli qolu bağlı məhbusam. 7 ildir. Adı zənin örpəyinə həsrətəm. Mən libas taparam sənə. Mən də alıb yandırıram. Yandırarsam? Niye? Fəzlin kadını tutublar. Təbriz'de. Miranşah özelliğiyle ah saçlı kadını lütüryan edib. Paslı mismarla bedeninde 30 kərifi bircə bircə yazdırıb. Sıra şəhərin darvazasına mismarlayıblar. Boğazından yarlıq asıblar. Fəzlullah Nəyminin kitabı. Fatma bilir. Bilir. Ben onu 1000 kişinin arasında göz bebeğim kimi korumuşam. Vaxt gelir, ərə gedər. Sana? Sevdiği adama. Tanıyırlar seni. Libasımı değişerim. Anamın edamını görmedim, atamı görmek istiyorum. Nakçıvan müridlerle görüşebilsem adamı yollarım, sizi de pararlar. Atasını bana verdin, kızını koru. Ben giderim oraya. Gemin varından ey dilber. Könül kaynar, içim yanar. Bu rencü möhneti gör ki, gami içinde çeker könlüm. Vüsalından beni ayrı kerem kıl. Kıyma lütfeyle, ki veslinle müdam olmak diler. Şamu seher könlüm. Ben gidirim ora. Gel ara könlümün için. Gör ey can ki ferağından. Ne acı güsseler udar. Ne ağular içer könlü. Bırak, bırak beni. Bırak, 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 bırak. Bırak. Bırak.
İndi gidelim. Otur dincel. Vesiyetname? İmkan tapsanız beni dəfn edin. Qəbrimin üstünə heç nə yazmayın. Amma nişana qoyun ki itməsin. Kitaplarımı daş cildlərdə qəbrə qoyun. Elmimiz gələcək nəsillərə çatsın. Fatimə ona ərə getsin. Demək buna görə gizlədirdim vəsiyyəti. Sən çoxdan qəlbimdə sən mənim. Atam bilirdi hər şey. Ancaq indi ürəyimdə heç nə yoxdur. Fəzildən başqa heç nə. Geçmək mümkün deyil. Təğyiri libas olun. Sen koy beni tutsunlar. Ey Müslümanlar! Bugün oluyor, pünhal ayrılır. Ağlamayım, neyineyim? Çünkü gövdeden can ayrılır. Ey sana mücran elinden nalabı zar eylerim. Gözlerimden sana san derya ümman ayrılır. O sebebdendir ki ben bimar rencur olmuşam. Xəstə könlüm mərhəmi ol, dərdə dərman ayrılır. Taqətim, səbrim tükəndi, onsuz ah, mən neylərəm? Əqlimi şeyda qılan ol, çeşmi fəddan ayrılır. Məhşəri yövmül hesab, qopdu qiyamət başıma. Yəni, ey Yusif sifətli bir kənan ayrılır. Nəsiminin səsidir. Göstər. Şəms, Şəms, Nəsimin axtarırlar. Nəsimi la məkandır. Onu tapmaq olmaz. Şeyh getdi dalınca. Ata, ata, getmə. Yalvarıram, dinimi imanına and verirəm. Getmə, ata. Rədd ol. Nagihan bir şahə düşdü könlümüz. Üzü Bədru mahə düşdü könlümüz. Ta ki Fəzlullaha düşdü könlümüz. U şəqiqi rahə düşdü könlümüz. Hansıdır? Göstər. Buradadır. Budur məlun. Hökmdarın üzrünə. Ara, dayan, ayıl bala, gitme, gitme. Öz evladında hürufi çıktı. İndi ne de yaka kurtaracaksan şey. Ben onun yolunda evladımdan da geçerim. İblisi onun qəlbindən öz əllərimlə çıxardaram. Vəsf elə məni şair. Vəsf zamanı deyil, afət. Ölümə gedirəm.
yalvarırım. Seni bu hüsnü cemalı, bu kemal ile görüp korktular hak demeye, döndüler insan dediler. Ocağımı karartma bala, şamımı söndürme. Koymaram sana cevap elidesin. Koymaram atanı evlat katili diyesen. Koymaram! Söndü Şam'ım. Günahımı yudum, kıble-i alem. Ocağımızın başında öz evlatlarımız da dönüp kafir olurlar. Mevlana Ali, nevem getir. Nesiminin divanıdır bu. Lanetullahi aleyhüm ecmeyin. Hökmüdar, rəhm elə, nəvən körpədir. Günah onun müəllimindədir. Bax, bu məlun qocada. Varislərini nahaq etibar eləyirsən ona. Mənim nəvəm bir ətək qızıl verib bu kafir əşarına. O dinsizlər yuvasından gətirdi, Bakudan. Estağfurullah, Allah sən rəhmələ. Gecələr siz İslam ulamasının oğul uşağı, bunun çadırına yığışır. Müqəddəs Qur'an əvəzinə Nəsiminin qəzəllərini oxuyurlar. İndi nə eləyək? Edam eləyək varislərimizin hamısını. Şirvanda xanəndələrin dilindən düşmür bu qəzəllər. Bütün Səmərqənd oxuyur bu qəzəlləri. Bütün Xarəzm. Bütün Mavərənnəhr. Nə olub cənab seyidlər? Cemaat niye böyle vurulup bu hülufi şairine? Cevap verin. İlahiden hesne gizlin değil hükmüdar. Nesiminin eşarı kudretten yaranır. Şairin kelamıyla Allah Teala öz istekli bendelerinin kalbine nur saçır. Onlara melek ruhu bahşedir, güzelleştirir. Eşittiz, Mevlana Ali nece beraat verir? Tek değil o. Birçok adlı sanlı seyidler de bu fikirdedir. Deme Nesimi Tanrı'nın en aziz bendesidir. Allah onun sıfatında tecella edir. Küfridir, mügaddesata tehdiddir. Dine tecavüzdür. İslam'ın betinde kara yaradı bu. Cenab-ı seyidler. Teymur deyir bunu size. Hamı mənə Peyğəmbərin elçisi deyir. Təzim edir mənə. Təkcə siz itaat eləmirsiniz. Niyə? Sənin hakimiyyətin qılınc və qorxu üstündə bərqərardır. Xırda həşərat iri həşəratdan qorxur. Qoyun qurtdan. Güçsüz adam güclüdən. Cəmi bəşər də Allahdan. Dünyanın özü, qorxu üstə bərqərar deyil. Güclü, güçsüz insan yoxdur. Kamil insan var, bir də cahil. Cahilin tərzəyatı, heyvanatın tərzəyatı ilə doğrudan doyğundur. Qılınç, küllü qırğın, din, Allah xofu. Hamısı hökmranlıq üçün gərəkdi sənə. Əcəlim çatacaq, mən də köçəcəyəm bu dünyadan. Amma Allah xofu çıxmayacaq insanın canından. İldırımı, dolusu, tufanı var bu dünyanın. Seli, daşqını, zəlzələsi var.
kamil insan cümle alemin sırrına vakıf olacak. Ve hiç neden korkmayacak. Korkusuz insan, insan değil. Kudurumuz gitti. Gözden koymayın bu iblisi. Ne oldu? Bize bıraktı. Hekmidar! Hekmidar onu sağ bırakmak olmaz! Değiştirsin! Her seferde bardağımın yarısını size veririm. Ve siz ne verirsiniz bana? Kanı sizin kelamınızın kudreti? Ne vakte kadar baş kesmeyle galip geleceğim ben? Alın cehennemlerinde bir nefer de başpapağlı kalmamalıdır. Başpapağlı kalmamalıdır. Başpapağlı kalmamalıdır. Başpapağlı kalmamalıdır. Kafir Fezlullah tiketçi olmalıdır. Tiketçi olmalıdır. Tiketçi olmalıdır. Tiketçi olmalıdır. Başla. Başlayın. Çağırdım, tapşırım ki o iblisi, Nesimini Herufi ocağında idam edeyim, Bakü'de. Koy ebedi ders olsun. Emin ol Şahlar Şahı. Kocalıb Teymur, sinirleri xəstədir. Varislərinin arasında birlik yoxdur. Azərbaycanın xilasına çox qalmayıb şair. Başsız bədəni xilas eləyəcəksən? Mən fəzildən keçdim. Səni saxladım. Sən əvəz elərsən onu. Gedirəm. Vətəndə mənim muradım asil olmadı. Dayan! Nizamidən sonra bizim ikinci belə şairimiz olmayıb. Sənin divanın bir orduya bərabərdir. Qal, kömək elə! Ala bilmərəm şah. Nə üçün axı? Çünkü divanın bir orduya bərabərdir. Sənsə ikinci ordu istəmirsən. Fəzlə öz taxtına qurban verdi. Müridlərin qanını su yerinə axıttın. Qulluq eləyə bilmərəm mən sənə şah. Mənə yox. Sən Azərbaycana gərəksən. Bəşəriyyətə gərəyəm mən.
Elveda. Her bir taze yaranış bir fedakarlık behresidir. Taze yaranan ölüp gedenin cesedi üzerinde perveriş tapır. İnsanın sıfatında baş veren değişilmeler, kainattaki değişilmelere uygundur. Günler, hafteler, aylar, iller, insan yüzünün çizgilerinde eks olur. İnsanın yüzü büyük kitabedir. Bu kitabını okusan, Halid'in sirrinden agah olarsan. Güneşin hareket kuvvesi, güneşin öz bətnindədir. Əvvəl cisim yaranıb, sonra cismin adı. İnsan cəmi cisimlərin təzahürü və Xaliqin ən gözəl yaranmışıdır. Bulmuşam haqqı, hənəl haqq söylərəm. Haqq mənəm, haqq məndədir, haqq söylərəm. Hənəl haqq! Ey bülbülü qüdsi, nə giriftar qəfəssən? Sındır kafası, taze gülüstan talep eyle. Yusi? Teymur ölüp, bilirsen? Çin'e yedirmiş, bir tuluk şarap içi buraya yatıp. Div ki div. İran Şah'la Şahruh öz kardeşleri Ömer Mirze ile vuruşurlar. Teymur'un səltənəti dağılır. Fürsətdir, şahla birləşək. Yenə istəmirsən. Niyə? Kamil insan qeyri-kamillə birləşə bilməz. Hamının kamilləşməsi üçün min il lazım. Əlbəttə. Min il yaşamaq xəyalındasan. Hər yerdə səni axtarırlar. Dara çəkiləndə də kamillik fikrində olacaqsan. Bizim ölümümüz de insanın kamilleşmesine hizmet etmelidir. Elveda. Vahdetin şehrinde seyran eylerim. Ben seni cisminde heyran eylerim. Sırrımı alemde pünhan eylerim. Adem'i hem hak hem insan eylerim. Evet. Hazl-ı Hak'dir vaqifi esrarımız. Hazl-ı Hak'dandir hamı anvarımız. Hazl-ı Hak göstermiş idi karımız. Hazl-ı Hak'dir, Hazl-ı Hak memarımız. Hazl-ı Hak! Ey özünden bir haber gafil oyan. Hakka gel ki hak değil batil oyan. Olma fani aleme mail oyan. Mərifətdən nəsnə qıl hasil, oyan! Ey özündən bir xəbər qafil oyan! Qafil oyan, qafil oyan! Həqqə gər ki, həqq deyil batil oyan! Qafil oyan, qafil oyan! Olma fani aləmə mail oyan. Qafil oyan, qafil oyan. Mərifətdən nəsnə qıl hasil oyan. Qafil oyan, qafil oyan. Olma fani aləmə mail oyan. Qafil oyan, qafil oyan. Mərifətdən nəsnə qıl hasil oyan. Qafil oyan, qafil oyan. Bir əmin mərhəm bulunmaz. Ey Sarban! Nəsiminin adını eşitmisən? Kim eşitməyib onun adını, qoca? Nəsiminin əşarı dillər əzbəridir. Bu dərvişlər də dünyanı gəzib onun qəzəllərini oxuyurlar. Konya'da olublar, Herat'da, Bağdat'da, Şam'da olublar. Təkcə bura hələbə yol tapırlar. Əmir izin vermir. Paltar ver, libaslarını dəyişsinlər. Gözüm üstə, qoca.
Ne tez kocaldın şair? Tez? 48 hakka nasıl yaşımdı? Bir yıl Sultan Bayezid'in zindanında yattım. Bir yıl Sultan Murad'ın zindanında. Bir yıl da Bağdat emirinin. Her zindan ilini 48 yıl say hesap elə. Neçədi yaşım? 144. Biz gittik. Dayan. Ehtiyatlı olun. Hələ bəmirinin zindanına da düşsəm, yaşım 200'ə çatar. Müridləri tapın, Fatiməni soruşun. Gəlin. Fatiməni tapa bilməyəcəksən. Niyə? Misir Sultanı sənin qətlinə fərman verib. Müridlərə divan tuturlar. Fatimə də gizlənir. Oğlun da. Ayrılıq ölümdən də bətərdi, Yusif. İnadın səni məhv eləyəcək. Getmə. Çəkil. Yandırdı şövgün, ey nigarım, hardasan? Gözlerim nuri, iki alemde varım, hardasan? Bağrımı kan eyledi acı ferahım, gel yetiş. Ey ləbi vəslət, şərab xoşgüvarım, hardasa? Səndən ayrı könlümə yoxdur vəfalı yarı dost. Ey cəfasız, hüsnü kamil yadigarım, hardasa? Yar üçün her güşədə min div olur düşmən mənə. Ey sevadi əzəmü möhkəm hasarım, hardasa? Çün nəsimidir bugün əyyam-ı eşqin sərveri. Ey şəkərləb, yar şirin rüzgarın, hardasa? Ömrümün 40 ilini
kul oldum ona. Bircə balamı öz əllərimlə qurban verdim. Axırda tövbəsi bu oldu. Şah əlimdən aldı var yoxumu, qovdu. Vətəndən dərbədər oldu. İndi mən də asi olmuşam o gözə görünməzə. Gülmə, bu qoca kəlibə. İzli ver, ayaqlarına düşüm, ətəyinlə öpüm. İzin ver, sizə qoşul. Kömək elərəm, şahdan qisas alarıq. İnan mənə. Allah'tan dönmüşəm. Ən yaxşı meyvələr buradadır. Ən yaxşı meyvələr. Meydanda! Harda be? Meydanda! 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 Kimdir? Kimdir? Meydanda! Meydanda! Bilirsən ki, Nəsiminin küfrünü yayan ölümə məhkumdur? Bilirəm. Oxuduğun qəzəl Nəsiminindir? Bəli. Kimsən? İmadəddin Nəsimi. Yalan deyir. Bu Nəsimi deyil. Kimdir bu bədbaxt? Nəsiminin şagirdlərindəndir. Nəsimini qorumaq qəsdi ilə hamısı belə deyir. Dara çəkin. Dayanın! Nəsimi lazımdır sənə. O cavanı azad elə. Elərəm. Hanı Nəsimi? Hüzurundadır. Neylə sübut edəyərsən ki, Nəsimi sən? Bu cılız bədənə iki cahan necə sığışır? Gülmür! Mən onun qanını içərəm. Amma gülmərəm. Mühit əzəm Nəsimi. Budur! Qayıt, ustad! Yalvarıram! Qayıt! Qayıt! Gözüm nuru! Bu bədbəxtlər heç vaxt bilməyəcəklər sən necə müqəddəs ucalıqdasın. Get! Həmişə uca ol! Get, qəm yemə, gedən cismimdir, ruhum sizdədir. Əmir Əzəm buyur, ləngitməsinlər. Min dəfə nəqd ölümdən qurtarıb bu məlum. Sizin mühakimənizə verirəm. Əmir Əzəm, sultanın hökmü var, dərisi soyulmalıdır. Onun küfür üzündən dünyanın yarısı ehtiqatdan məhrum olub. Kim bilir, neçə il keçməlidir ki, cəmaat haq yoluna qayıtsın. Sultanın hökmü o vaxt icra olunar ki, siz fitvanı təsdiq edəyəsiniz. Qoy əvvəlcə Həzrət Şeyx özü təsdiq eləsin. Mən təsdiq edirəm. Hökm icra olunsun. Dərisi soylandan sonra başı, əlləri, ayaqları kəsilsin. Sultanın düşmənlərinə göndərilsin. Görəsən bu yazıq neçənci Nəsimidir? Bu dəfə özüdür.
var. Ya Rabbim, sen özün onun isyan ve hatalarını affedersin. Biz hamımız senin kulunuz. Cemil günahlarımızı itiraf edilir. O günahkar kulunu affet. Sen büyük ve rahmedilsen, o günahkar kulunu affet. Ben de sığar ki cihan. Ben bu cihana sığmazam. Cüher ila mekan menem. Kövn mekana sığmazam. Zerre menem, güneş menem. Şaur ile pencüşeş menem. Sureti gör beyan ile. Çünkü beyana sığmazam. Erş ile perşü kâfünun. Mende bulundu cümle çun. Kes sözünü ve etsem ol. Şerhü beyana sığmazam. Kimse cümanı zen ile. Olmadı hakk ile biliş. Hakkı bilen bilir ki ben zenni cümane sığmazam. Hakka gel. Hak mendedir. Hakiki olan Allah. Eğer Allah'sansa dəs rəngin niyə salır? Bədbəxt. Senin gözündə tor var. Ben ebediyet üfüğünde doğan güneşem. Güneş gürub edende elbette saralar. Devranıdır.